Gününüz aydın olsun. Həftənin bazar günü Xəzər Maqazin vaxtıdır. Bu həftədə komandamız didi-qodu, söz-söhbət, qalmaqal, gündəmi 600 edəcək açıqlamalar və eksklüziv görüntülərdən bol proqram hazırlayır. Baş sponsor Razeni Member Mərkəzinin, Xətay Estetik Klinikasının və Grace Gözəlik Salonunun sponsorluğu ilə biz başladıq. Türkiyəli ulduzların da seçimi olan Xəzər Maqazində. Hoş gəlmişlər. İnşallah filmimizdə sevərlər. O kadar çok seviyoruz ki ama aynı zamanda da anlaşamıyoruz. Hadi gideyim ben artık. Beni azdan çok terledim sorularınızdan. Ay ne ayıp şeyler ya. Gönül Kerimova kızını kime ara verir? Tesadüf birbirlerini gördüler, beğendiler. Baş götürüp Amerika'ya köçen İlhame Qasımova ile özel müsahibe. Yalnız ve yalnız Xəzər Maqazində. İlhame Qasımova boşandı mı? Anar Nağılbaz'ın terk elədiyi hayat yoldaşından tükürpədən açıqlamalar. Uşaqlar necə böyüyüb, onun xəbəri yoxdur bu vaxta qədər. Və daha nələr nələr. Bundan böyük xoşbaxtçılığı yoxdur. Şov biznesin əsl üzü Xəzər Maqazində. Qaçırmayın. Müğənni Zamiq həyatının ən məsuliyyətli gününü bu həftə yaşadı. Həmin o həyəcanlı gündə Xəzər Maqazin məşhuru tək qoymadı. Müğənni Zamiq Hüseynov arzusuna çatdı. Həmin özəl gün axır ki gəlib yetişdi. Yox, yox, elə bilməyin ki, Zamiq şeytanın qıçını sındırıb, subaylığa əlvida deyir. Təzə bəy kimi geyinib göz çıxaran Zamiqi həyəcanlandıran bir nəfər deyil, bütöv zalın özüdür ki var. Hüseynov yaradıcılığının ən önəmli konsertinə artıq hazırdır. Xəzər Maqazin komandası da müğənninin yanında. Yəni, inanılmazdır da, bundan böyük xoşbaxtçılığı yoxdur. Yəni, mən fikirləşirəm ki, mənim öz düşüncəmlə mənim sənətimin ən, yəni, demək olar ki, pik yeridir bu. Bu yaşda önəmli layihəyə adını yazdıran Hüseynova xeyir duanı sənət müəllimi verdi. Sırf estrada ifaçısı ola-ola, bugün istəyir klasik musiqiyə müraciət eləsin və böyük simfonik orkestrla, Niyazədin orkestrla özünü sınasın. Bu vacibdir, bu gözəldir. Mən baxacam, görüm necədir. Mən ona uğurlar arzulayıram. Səhnə arxasındakı ayaqüstü söhbəti yekunlaşdırmağın vaxtıdır. Çünki Zamiqi artıq səhnədə gözləyirlər. Hüseynovu opera və balet teatrının səhnəsində simfonik orkestr müşayiət edir. Səhnədə nə dəbdəbəli işıqlar var, nə monitor, nə də rəqqaslar. Nə göydən düşəcəm, nə yerdən çıxacam. O bir konsertlərdə ola bilər. Burada hər şey klasikdir ki, hətta mikrofon belə əlimdə gəzməyəcəm də. Yalnız zövqlü musiqi, keyfiyyətli mahnılar və ruh oxşayan həzin ifalar. Klasik əsərlər hətta bir ayın stresini belə unutmağa bəs etdi desək, yalan olmaz. Qara gözün Konsertin bitməyinə dəqiqələr qalmış, qapıda gözümüzə görün hansı məşhur sataşır. Ay Elza, gəl çıx da, konsert bitir axı, harada qalmışsan? Seyid Cahan gecikməyinin günahını özündə yox. Mən əslində gecikməmişəm, oğlumu gözləyirəm. Mənim oğlum gecikdirir məni, ona görə də istəyirəm ki, onlar gəlsinlər həyat yoldaşı ilə konsertə daxil olsunlar, gecikənlər. Gecikən məşhur günahını yuya bilmək üçün konsertə əli dolu gəlib. Gözəl ağ çiçəklərlə, necə deyərlər? Bəzədilmiş gözəl ZH Zamiq Hüseynov gözəl bir necə deyərlər
dekorasiyadır. Əlbəttə ki, təbrik edirəm, uğurlar arzu edirəm. Bundan da böyük konsertlərini eşidək. Elzanı çox söhbətə tutmayıb, yola salırıq əsas səbəbkarın yanına. Biz isə kameramızı götürüb, yollanırıq, görün hansı məşhurun yanına. Şov əhli bu həftə də dinc dayanmadı. Kimi işini göstərdi, kimi sözünü dedi, kimi qalmaqal elədi. Kimi gündəmə gəlmək üçün 1001 oyundan çıxdı. Sırada məşhurlardan ibarət xəbər turumuz var. Ötən həftə Xəzər maqazində qayıdış edən müğənni Rəhim Rəhimli dayanmaq fikrində deyil. Seçilən müğənni yepyeni mahnı və fərqli fotosesiya üzə çıxartdı. Can mahnısını üzə çıxartdıq. Can mahnısında fotosesiyanı Kamran Aydın sağ olsun artıq neçə işlərimiz onunla bərabər olur. İşimiz deyilənlərə görə uğurlu oldu. Çox insanlar bəyənib mahnını, çox insanlar aranjmanını bəyənib. Aranjman da burada oldu, Azərbaycanda nadir elədi və öz məhsulumuz oldu yəni. Bütün yeniliklərini Xəzər maqazinə etibar edən Ulduz, üstəlik sevənlərini bir araya toplayıb, konsert də verdi. Uzun zamandır ki, biz İstəyərdik, istəyirdik, yəni üçümüz bir səhnədə görsəni, tamaşaçılar bizi görsün birə-bir. Nadir Ramillə qərara gəldik ki, elə mənim öz konsertimdə bir araya gələk. Konsert sağ olsun, insanlar gəldi, dəstəklədi, uğurlu keçdi, həm fotosesiyamızı da göstərdik. Amma bu mini konsert qarşıdan gələcək layihənin kiçik bir hissəsidir. Dekabrın 29-u Rəhim özünə məxsus şousu ilə qarşımıza çıxacaq. İç-içə konsert olacaq, yəni tamaşaçılarla birə-bir əyləncəyi bu həm parça olacaq. 29 dekabr tarixi deyilən kimi yada xalq artisti Faiq Ağayev düşür. Elə Rəhimin özü də bu tarixdən xəbərdardır. Bilirəm, əlbəttə ki, bilirəm. Çünki həmin gün, bir gün öncə o məni təbrik edər, bir gün sonra da mən onu təbrik edərəm. Cənab Ağayev, diqqətli olun, çünki həmkarınızın sizə deyəcəkləri var. Və ona görə qərara gəldik ki, ayın 29-u, o da Faiq Ağayevin ad günündə təsadüf olundu. Dəvət eləyəcək, sağ olsun, konsertimizə də gəlsin. Unutqanlığını etiraf edən məşhurdan Ağayevə özünə məxsus jest. Hətta yanımda da mən bir dəfə unutmuşdum, amma o unutmamışdı. Məndə biraz unutqanlıq var. Faiq Ağayev çünki elə şeylərdə yaxşıdır, çox diqqətlidir. Çox o xasiyyəti, xüsusiyyəti möhtəşəmdir onun. Fəxr ediləsidir. Və 29-unda inşallah konsertimiz olsa, böyük məmnuniyyətlə onu da mənim konsertimdə görməyə şad olaram. Fərəh olar, şərəf olar. Bu da şov biznesin fərqli siması Rəhim Rəhimlinin Xəzər maqazinə özəl yenilikləri və açıqlamaları. O ki qaldı Faiq Ağayevin Rəhimə cavabına, onu da tezliklə elə Xəzər maqazində izləyəcəksiniz. Xəzər Media Mərkəzindən növbəti ilk, növbəti yenilik, növbəti fərqli iş. Teleməkana yeni Dalğa TV gəlir. Bu dalğa sizi film və seriallar aləminə alıb aparacaq. Özü də doğma dilimizdə. Artıq dünyaca məşhur serialları, filmləri öz doğma dilimizdə izləyəcəksiniz. Yenicə yaradılan Dalğa TV sizə bu imkanı yaradacaq. Nəhayət ki, növbəti keyfiyyətimiz, növbəti brendimiz olan Dalğa TV-nin yayıma çıxması ilə artıq Azərbaycan tamaşaçısı dünyada ən çox izlənilən, ən populyar serialları, filmləri öz doğma ana dilimizdə izləyə biləcək. Təbii ki,
Pay vasitəsilə və xüsusi mobil əlavə prilojeniya, mobil tətbiqlər var, hansı ki, onu yükləməklə siz həm evdən təbii ki, Pay vasitəsilə Azerspace-də yerləşir. Təbii ki, Dalğa TV-nin öz Instagram səhifəsi var, ətraflı məlumatı oradan əldə edə bilərlər. Gəlmiş və keçmiş ən maraqlı seriallar, ən yeni və illərdir sevə-sevə izlədiyiniz filmlərin hamısı artıq bir ünvanda. Dalğa TV-də. Dalğa TV sizi hədsiz film və serial aləminə aparacaq. İndi Xəzərin dalğasına qoşulmağın tam zamanıdır. İlin ən yaxşıları seçildi. İl ərzində çalışıb fərqlənənlər, zəhmət çəkənlərin əziyyəti qiymətləndirildi. Bakı Dövlət Universitetində baş tutan mərasimdə qalibləri tələbələr səs vermə yolu ilə seçdilər. 10 minə yaxın tələbə bu müsabiqə layihəsində iştirak elədi, yəni səs verdilər. Sonra 24 nominasiya üzrə Bakı Dövlət Universitetinin tələbələri müəyyən tanınmış ziyalılarımızı, sənət adamlarını seçdilər. 10 mindən çox tələbədən anketlər vasitəsilə sorğular keçirildi və bu sorğuların nəticəsində eynə yaxşı aktyoru, eynə yaxşı aparıcısı, eynə yaxşı müğənnisi bu kimi kateqoriyalar üzrə biz Bakı Dövlət Universitetində rektorumuz akademik Abil Məhərrəmov onları mükafatlandıracaq. İlin ən yaxşıları sənət aləminin əsl qaymaqlarından ibarət idi desək, lap yerinə düşər. İlin ən yaxşı gülüş ustası verilir Azərbaycanın xalq artisti Afaq Bəşir qızına. Hörmətli bəstəkarımız Faik Süçətimiz. İlin şairi Baba Qəzroğlu, buyursun. Mən arzu edirəm ki, o ənənəni davam elətdirsinlər. Azərbaycana çox istedadlı, savadlı, gələcəkdə Azərbaycanı inkişaf elətdirə bilən qabiliyyətli uşaqlar yetişdirsin. Müğənnilərdənsə ilin ən yaxşı qadın müğənnisi, ilin ən yaxşı kişi müğənnisi, mükafatlardan Xəzər TV-nin yaradıcı heyətinə də pay düşdü. Xəzər Xəbərin simaları, Xanım Yadigarlı və Turan Babayev ilin ən yaxşı aparıcıları. FM dalğasının aparıcısı Ceyhun Həsənli ilin ən yaxşı radio aparıcısı. Radio yenə də öz aktuallığını qoruyub saxlayır. Həm Xəzər radio sahibindən, həm də 100.5 FM radio sahibindən şəxsən Nəsib Nurun adından minnətdarlığımı bildirəm. Prodüser Vüqar Şəfiyev isə televiziya prodüseri adına layiq görüldü. Bu cür sənətkarların sırasında öz adımda olmağı artıq bir uğurdur. Çəkilən əziyyət həm reyting cədvəlində, həm də bu cür diqqətlə, mükafatlarla bizə geri qayıdır. Qarşıdansa bir-birindən maraqlı layihələrimiz gəlir. Keyfiyyətli proqramlar, reytingləri qıran seriallar, əvəzsiz seçiminizə çevrilən filmlərlə ailənizin bir üzvü olmağa davam edirik. Yeni həyatın başlanğıcı, insanın həyatındakı ən önəmli gün. Xoşbəxtliyin təməlinin qoyulduğu an. Hər birimizin evliliklə bağlı bir arzusu, bir xəyalı var. Xəyallarınızdakı toyu düşünüb reallaşdıra bilmək üçün çox düşünməyin. Çünki sizin arzularınızı reallaşdıracaq insanlar var. Sərgidə əl işləri ilə ən çox diqqət çəkənsə Kevins Group oldu. Toyların təşkilatçılığından tutmuş, onun ən yüksək səviyyədə hazırlanmağına qədər A-dan Z-yə bütün arzularınızı Kevins Group gerçək edəcək. Bizə yəni çoxdur, yəni deyək ki, həm toylar, həm açılışlar, tədbirlər, onunla, yəni dövlət tədbirləri, hər bir şeydə yəni bizim öz əməyimiz var. Və burada da yəni iştirak eləməyimiz çox yəni gözəl oldu. Həm necə deyək, bu cür gözəl dekorla biz təqdim elədik, yəni öz işimizi.
Həmçinin Kevins Group tək toy və özəl günləri yox. Tədbirlər, konsertləri də eyni peşəkar komanda ilə həyata keçirir. Bir sözlə, əgər siz də özəl günlərinizin adınıza layiq olmağını istəyirsinizsə, heç düşünmədən o anları Kevins Group-a etibar edin. Siz xəyalınızı qurun, onlar gerçəkləşdirsin. Məşhurlar bu həftə onun yox qızının ətrafına toplandı. Şou aləmindən toy sədası gəldi. Qızını gəlin edib xınasını yaxan məşhurun kimliyi isə növbəti sürətimizdə. Bu həftə şou əhli vur çatlasın, çal oynasın, dedi güldü, oxudu, hələ bir üstəlik xına da yaxdı. Xına isə müğənni Könül Kərimovanın evində yaxıldı. Əzizim gün olsun, gün çıxsın, aydın olsun. Məşhur qızı Ləmanın hərisini verib onun el adəti ilə xınasını yaxdırdı. Hərisinə məhv olan, insan yerə məhv olan, tək bütün oğlanlar, ayızlar, bizim Orhan bəy kimi məhv olan. Könülün qızını xına yaxdı məclisinin adı xına oldu. Dadı isə elə bir toy qədər var idi desək, lap yerinə düşər. Kərimova bircəcik qızının xoş günü üçün açdı kisənin ağzını. Bir dəm dəstgahlı xına elədi ki, dörd göz istər tamaşa eləsin. Başda gəlir qonçalar, qonçalar, gün nə gözəl, qoydu bu, qoydu bu, uçaqlaşır, qudalar, qudalar, cəvşirin, qoydu bu, qoydu bu. Müğənninin ailə üzvləri ilk dəfə kamera önündə, ilk dəfə Xəzər maqazində. Başlayaq elə məşhur anadan. İlk toyumuzdur, ilk xeyir işimizdir. Bütün evlərə qismət olsun, qızımızı köçürürük. Ay Könül, de görək təzə qohumların kimdir, kimlərdəndir demişdi ki... Özləri bir-birini təsadüfəndir, qohumlarımızın bir toyunda birbirlərini gördülər, beğəndilər. Sən demə məşhur, qızı Ləmanı uzağa yox. Hasarın o tayına gəlin köçürdü. Əslində, əvvəldən var idi, nəsə, içimizdə. Sadəcə biz demirdik, yaxın deməyə çətin idi. Özlər bir-birini bəyəndilər, yəni bizim də deyək ki, ürəyimiz oldu. Hətta Kərimova indidən Ləmana biş düşü, evdarlığın sirlərini döyrədib. Bəzən görürsən ki, nə olsa belə o istəyir ki, özü hazırlasın, özü pişirsin. İfaçı bu məqamda növbəti toyun müjdəsini verir. İnşallah ki, sonra da oğlumuz növbədədir. Könül, qızı Ləmandan sonra oğlu Rəşadı da kəndirləməyə hazırlaşır. Deyəsən, nəsə gözaltı eləyib indi, görək inşallah. Rəşad, de görək sevib seçdiyin yar kimdir? Olmaya səndə qohum əqrabadan gözaltı eləmsən. Yox, mən də tam uzaq bir tərəfdir. Hə, qohum deyil. Görünür Rəşad heç anasına oxşamayıb. Dilli Dilavər ananın dinməz balasından sözü lap kəlbətinlə alırıq. Bu işlər qutarandan sonra inşallah növbə mənə çatacaq. Ondan sonra görəbilirim. Rəşad öz toy həyəcanını yaşamaqda olsun. Müsahibəmizə ailənin ağ birçəkləri ilə davam edək. Bəyin qoca nənəsi. Oğullu qızlı olsunlar, varlı dövlətli olsunlar. Kim desə pul pişəkdir, pişəkdir. Pulsuz adamın rəngi açılmaz. Bütün nənələrə, bütün analara bu gözəl günü qismət eləsin. Allahdan sağ can istəyir. Başım, görün, bacıyır. Biz bacıyırıq. Hələ atası da bacım oğludur. Üç bacı qudu olmuşuq. Allah xoşbaxt eləsin. Böyük bacım, ikinci mənim, üçüncü də bunu. Allah xoşbaxt eləsin. Bacımın balasıdır. Hər ikisi, atası da, anası da bacımın balasıdır. Pis düşsəm göstərməyim, başına görüm, ha gülərlər. Tanış olun, bu da Könülün qudası. Öz balamdır, özümüzün qızımızdır. Allah balalarını xoşbaxt eləsin, yarısın, nə bilim, gözəl günlərin görək. Ay quda, bir sən danış görək.
Gəlinin sözə baxan gəlindir, ya ulduzluq edir. 4 il, 4 ildir biz Ləman xanım Dalican qaçırıq. Yox, verdilər. Prosta da indi. Belə qız evin azı imiş, əlbəttə ki. Özəl Ləman xanım kimi qız. Bugünkü günə qismət imiş yəqin ki. Hamı danışdı. Qaldı bircə əlinə xına yaxılan məşhurun qızı Ləman. Xınalı gəlin həyəcandan gah yarpaq kimi əsir, gah da alma kimi qıpqırmızı qızarır. Üçüncü Orxanla tanışıq, qohumuq əslində, ona görə də tanıyıram. Gözəl günlərdə bütün subay qızlara arzu edirəm, ən xeyirlisi olsun, hər kəs üçün. Könül qızının xınasını xeyli çək-çevirdən sonra şəhər xına yaxdıları üzrə iki qat çempion Fatiməyə həvalə elədi. Özümü xoşbəxt verir, həm rəqqasə, həm xınaların sultanı aparıcısı kimi, yəni artıq hiss edirəm. Fatimə də xınanı yaxan kimi ortalığa düşür, bir oynayır ki, gəl görəsən. Xına qaldı bir tərəfə, hamı Fatimənin ətrafına yığıldı. Məşhurun qızının xınasında yaşanan ən rəngli görüntüləri çəkib sizə göstərdik. Könül Kərimovanın qızının toyundan ən maraqlı və özəl görüntüləri izləyə bilmək üçün bircə həftə səbr eləməyiniz kifayətdir. Keyfiyyətli geyimlər, zövqlü ev əşyaları axtarışındasınızsa, o zaman köməyinizə yeni açılmış Shop Style mağazası çatacaq. Yeni fəaliyyətə başlamış Shop Style mağazamız artıq 10 gündür ki, fəaliyyətdədir. Mağazamız Həsən Əliyev 9Z-də yerləşir. Burada müxtəlif çeşiddə hər kəsin zövqünə və cibinə uyğun mallarımız var. Və nəzərinizə çatdıraq ki, mallarımızın böyük əksəriyyəti türk mallarını təşkil edir. İki mərtəbəli mağazada iynədən sapa qədər nə istəsəz tapa bilərsiniz. Birinci mərtəbəsində qadın geyimləri, uşaq geyimləri, parfümeriya, bijuteriya, aksesuarlar, hədiyəlik mallar, şərflər və Məmünə xanımlar üçün hicablar təşkil edir. İkinci mərtəbədə qadınlar üçün çantalar, ayaqqabılar, uşaq ayaqqabıları, kişi ayaqqabıları və kişilər üçün hər cür geyimlər ikinci mərtəbədə yerləşir. Bəylərin tərzi, xanımlarınsa zövqünə uyğun növbə-növ libaslar sizin ürəyinizdən xəbər verəcək. İndi həm eviniz, həm özünüz, həm də övladlarınız üçün lazımlı olan alış-verişi bir ünvanda edə biləcəksiniz. Bunu aldım buradan, çox yaxşı, rahat. İndi də bunu götürəcəm inşallah. Ucuz da, bayaq kaliteli mal. Dün də hatta 3 tane palto aldım. Buradan da sürekli ayakkabı almayı düşünüyorum. Ucuzlar da, həm də kaliteli. Shop Style mağazasında siz həm vaxtınıza, həm də cibinizə qənaət edəcəksiniz. Üstəlik də sərfəli qiymətə. Shop Style mağazası tələbələri də unutmuyub. Bonus kartlarımız var, hansı ki aldığı məbləğin bir hissəsini onlara endirim, yəni hədiyə olaraq geri qaytarırıq və tələbələr üçün, gənclərimiz üçün, gənclər üçün nəzərdə tutduğumuz endirim kartlarımız var ki, onlarda tələbə biletləri də əldə olunan kartlardır. Ümumi dəyərin müəyyən faizini onlara da endirim eləyəcək. Odur ki, keyfiyyəti sərfəli qiymətə əldə etmək istəyirsinizsə, heç düşünmədən yolunuzu Shop Style mağazasından salın. Ünvan Həsən Əliyev 9C. Shop Style. Münasib qiymətə rəngarəng çeşidlər ünvanı. Raz
Razani markası ən yüksək standartlara cavab verən yerli mebel istehsalı ilə məşğuldur. Razani müştərilərin bəyəndikləri modelin istənilən ölçülərində sifarişlərini də qəbul etməklə onlara geniş seçim imkanı yaradır. Razani markası adı altını görəcəyiniz hər bir məhsulun detalları şəhərimizdə yerləşən fabrikdə istehsal olunur. Razani hətta öz imkanları ilə xarici məhsullarla belə rəqabət aparır. Artıq keyfiyyətli mebel əldə edə bilmək üçün uzağa getmək lazım deyil. Razani-də yataq, qonaq, mətbəx dəstlərini əldə edə bilərsiniz. Hal-hazırda Razani-də 40%-ə qədər endimlər davam edir. Razani, mükəmməl seçim. Ünvan Əhməd Rəcəbli 19Q. Telefon nömrəsi 012-565-4499. Mobil nömrə 050-500-4499. Qaynar xət Ulduz 4499. Gözəllik sahəsində fəaliyyət göstərən Grace Gözəllik Mərkəzi bu müddət ərzində işlədiyi heyətin peşəkarlığı sayəsində hər zaman gözəl görünməyə diqqət eləyən xanımların sevgisini qazanmağı bacarıb. Grace üçün gözəllik, vizuallıqla yanaşı, xanımları əhatə eləyən auranın xüsusiliyi, onun verdiyi özgüvən və təbii daxili aləminin təzahürüdür. Grace Gözəllik Mərkəzi müştərilərinə gözəlliyin sənətlə sintezini təqdim eləyir. Mərkəzin hər bir stilisti komanda olaraq inanır ki, gözəllik yaradılan və üzərində diqqətlə işlənilən sənətlə doğur. Gözəlliyinizə Grace-lə gözəllik qatın. Gözəl görünmək istəyən bütün xanımları Grace Gözəllik Mərkəzinə dəvət eləyirik. Xətai Klinikasının pediatriya şöbəsində Avropa təhsilli mütəxəssis Kənan Qarayev tərəfindən yeni doğulmuş körpələrin müayinəsi, onlarda rast gəlinən anadan gəlmə və qazanılmış problemlərin aradan qaldırılması, anaların körpələrini düzgün qidalandırılması, qulluğu və s. hallarla əlaqəli maarifləndirilməsi, yeni doğulmuş və bütün yaş qruplarında olan uşaqlarda profilaktik peyvəndlərin edilməsi, mədə-bağırsaq yolu xəstəlikləri, iştahsızlığın səbəblərinin araşdırılması və düzgün müalicəsi. Gözəllik ondursa, 9-u don yox, özünə qulluq və baxımdan ibarətdir. Gözəlliyinin qeydinə qalan baxımlı xanımlar diqqətli olun. Sıradakı sujeti ilə məhz sizin üçün hazırlamışıq. Əgər üzlərinizdə problem varsa və ya artıq çəkidən əziyyət çəkirsinizsə, o zaman köməyinizə Az Cosmetics şirkətinin cihazları çatacaq. Dünyanın dörd bir yanından gətirilən ən son model və yüksək keyfiyyətli avadanlıqlar sizin gözəlliyinizə gözəllik qatacaq. Hər keçən il texnologiya yenilənir, yeni nəsil cihazlar gəlir. Şəxsən mənim işim ondan ibarətdir ki, ilkin olaraq həmin zavodlara müraciət edeyim, gedeyim, o kurslarda olum. Ölkəyə qayıdıb həmin məlumatlar kimlərə maraqlıdırsa, onlara həmin tədrisi keçin. Kosmetoloqların bugünkü gün tələb etdikləri və istifadə elədikləri avadanlıq və vasitələrin satışıdır bizdə. Lazer texnologiyası ən yeni nəsil. Hazırki günümüzün tələblərinə uyğun epilyasiya cihazları, lazerlə arıqlama, kriyo arıqlama, permanent makiyaj günümüzdə çox böyük tələbat var. Cihazlara ehtiyac duyulur, eləcə də tatu döymələrin dərdən silinməsi, karbon peeling kimi dəbdə olan prosedurların yerinə yetirmək üçün olan cihazlar. Az Cosmetics-in adı çəkilən cihazları iynəsiz, dərmansız, sizə mükəmməl görünüşə sahib olma imkanı yaradır. Biz məhsullarımızın yəni zəmanətini veririk. 2 ilə qədər zəmanət verilir. Hər bir servisi yəni təqdim edirik. Bizdən alış edən müştərilərə xidmət pulsuz olunur. Zavodun satış qiymətində olan aksesuarlar onlara satılır. Həmin cihazlarla həm cavanlaşmaq, həm arıqlamaq, həm belə desək gözəlləşmək mümkündür. Yəni xarici ölkələrə getməyə heç bir ehtiyac yoxdur. Bax bu aparatların vasitəsilə
Mən düşünürəm ki, zamanında başlasalar, elə bu aparatlarla da uzun müddətli üzərinə baxımlı gözəl qalacaqlar. Siz Az Kosmetiksin məhsullarından nəinki nağd ödənişli, hətta sərfəli kredit şərtlərindən də yararlana bilərsiz. Faizsiz kreditlərin və yaxud da sonradan başlayan ödənişlər, bunlar qeyd edilmək istəyirəm. Bu bizim digərlərindən fərqimizdir. Məhsulların keyfiyyətindən razı qalan ilk müştərilərsə həkim kosmetoloqlar oldu. Burada bizim bütün kosmetoloqlarımız iştirak edir və hamısı burada bütün aparatlardan alıblar və ardıcıl olaraq alacaqlar. Adətən hamı xaricə üz tutur, amma nə gözəl ki, bizim ölkədə də belə kosmetoloji avadanlıqlar satılan şirkətlər var, o cümlədən Az Kosmetiks. Mən həmişə o şirkətə müraciət edirəm. Bütün sahələrdə Az Kosmetikin bütün aparaturaların işlədilir və çox məmnunuq. Yeni-yeni texnologiyaların dəridə necə effektlər göstərdiyini şahid oluruq və istifadə edirik. Patientlərimizin də yanında hər zaman üzümüzə olur. Dərinizin və görünüşünüzün gözəlliyini Az Kosmetiksin məhsullarına etibar edin ki, nəticə sizin də üzünüzü güldürsün. Əziz həkimlər, eləcə də həkimə vaxt tapıb gedə bilməyən xanımlar, siz də keyfiyyətli və güvənə biləcəyiniz bir cihaz axtarırsınızsa, o zaman yolunuzu Az Kosmetiks şirkətindən salın. Ünvan 28 may, köhnə avtovağzalın yanı. Telefon 070-744-4446. Xəzər Magazin şov biznesini bilinməyən tərəflərini göstərməyə davam edir. Kamera arxasında yaşanan söz-söhbətlərdən indi agah olacaqsınız. Xəzər TV-nin canlı efirində evlilik təklifi. Nuş olsun proqramının aparıcısı Ağa Kərim efir zamanı öz sevgisini milyonların önündə etiraf elədi. 10 il bundan əvvəl bu bədəndən çıxan ruhu sən yenidən mənə qaytarmısan. Şef aşbazın ürəyini oğurlayan da uzaqdan yox, elə öz Xəzər ailəmizin bir üzvüdür. Bu həyat yolunu mənimlə birlikdə gedərsənmi? Həyatın enişində, yoxuşunda, yaxşısında, yamanında hər zaman mənim yanımda olarsanmı? Ağa Kərimin bu romantik təklifinin cavabı isə... Ömrümün sonuna qədər onu da bilməyəcək bir gün yaşatdı mənə. Ona görə ona nə qədər təşəkkür etsəm az, özünə də demişəm. Bundan sonraki həyatında hər an onu təşəkkürünün 5 qatını hiss edəcək. Canlı efirdə baş tutan bu elçilik özü də bir ilk idi. O ilk də Xəzər ailəmizin içində və sizin gözlərinizin önündəcə yaşandı. Təşkil edən necə lazımdır hər bir şey. İncəliyi nə qədər mənim üçün təşkil edən vüqar oldu. Və sağ olsun sözün əsl mənasında böyük qardaşlıq elədi. Və Kənan mənimlə bir yerdə. Kənan mənim onu da bilmərəm təbii ki. Neçə vaxtdır biz bunun üzərində müzakirələr aparırıq? Bir ay yaxındır. Bir ay yaxındır ki biz bunun üzərində. Necə eləyək? İmini bugünü seçdi, o da nəyə görə? Çünki düz bir il bundan qabaq biz günlərlə birlikdə burada, bu studiyada tiramisu hazırlamışdıq və çəkilişimiz olmuşdu. Sözdən oyan Azərbaycanla qohum olduq. Qohum olduq. Əsas məsələ oldu. Bütün subaylara arzu edirəm, doğrudan da ağlatdılar məni. Həmkarlarımızı Xəzər Magazin adından təbrik eləyib, xoşbəxtliyiniz daimi olsun deyirik. Sağ əliniz Xəzərimizin bütün subaylarının başına. Bir sözlə, mənə elə gələrsən mi? Həmişə, hər zaman, Xəzər Magazin Türkiyəli say seçmə səhəncilərini sizin üçün çəkib göstərməyə davam edir. Sırada sizi Türkiyəli məşhurlardan ibarət rəngarəng xəbər turu gözləyir. Xəzər Magazinin bir əli, bir gözü yenə türkiyəli məşhurların üstündədir. Həftə ərzində türk magazin aləmini addım-addım izlədik. Nəticədə isə rəngarəng, dop dolu bir türk magazin turu hazırladı. Elə isə diqqətli olun, biz başladıq. Başlayaq elə geyindiyi geyimlərin, taxtığı qırqızılın qiyməti ilə öyünən pop ulduz Demet Akalından. Demeti tədbirlərin birindən çıxarkən görüntülüyürük. Müğənni yenə öz aləmində, yenə öz havasındadır.
Demet son vaxtlar tək öz qırqızılını, brend libaslarını paylaşıb Elobaya acıq vermir. Yenicə dostlaşdığı kankalarını da unutmur. Akalın bu günlərdə gah modellik, gah da vizajistlik edən Kerimcana sərvət dəyərində brend çanta bağışlayıb. Şeye girdik, çantaya girdik. 3 kişi aldık anne. Akalın əzəli rəqibi Handeyə acıq üçün yaxınlaşdığı hadisəyə də kisənin ağzını açıb. Hadisə də Demetin bu şirinlik dolu jestini sevincəy sosial şəbəkədə paylaşıb. Ben annemden gördüğüm için bu hediye işlerini, ben çocukluğumdan beri hep yani. Yəqin Demetin atası da ən azı Okan Kurt qədər varlı, dövlətli adam olub. Ben hediye almayı çok seviyorum, hediye vermeyi de çok seviyorum. Pulunu etrafa səpəliyən Demet qazancını bu cür sağa-sola xərcləyir. Üstəlik var dövlətini göstərməklə də öyünür. Herkesin kazancına göre hediyeler. Bahsettiğiniz paralar değil, o acayip paralar. Bu da Demet'in zəif damarıdır deyib, keçək əsas məsələyə. Deyilənə görə, Akalın ikinci dəfə ana olmağa hazırlaşır. Hətta məşhurun doğuş üçün Amerikanı gözaltı elədiyi də deyilir. Ya bazen çok istiyorum, bazen valla bilmiyorum. Son durum ne? Son durum istiyor muyuz? Son durum istemiyorum. Akalın ikinci uşağını harda dünyaya gətirəcəyini düşünməkdə olsun, biz isə kameramızı yönəldirik müğənni Bengüyə. Senin o gəlmelerini, gitmelerini, ölmelerini, bitmelerini, öpmelerini, kismelerini. Bengünü səhnədə par-par parıldayan libasda yox, sadə görkəmdə, alış-veriş mərkəzində görüntülüyürük. Bugün öylə fırsat buldum, ofisə uğramadan öncə buraya gəldim. Dolandım birazcık, bir şeylər bakıyorum, sonra gideceğim. Alış-verişə çıxan müğənni də başını başlara qoşub, aktrisalıq eşqinə düşüb. Onu da kəndi işimin yanı sıra vaxt bulursam, iyi, güzel bir projədə gelirsə yapmayı istəyirəm. Onu bu işə ilhamlandıransa, pop ulduz Murat Boz'un sevgilisi Aslı Ənvər olub. Hadi söyle, merak et. Ne oluyor? Söyle bak. Faruk. Faruk. Hamileyim. Ne? Hamileyim. Allah. Allah! Allah! Çok tatlılar. Aslı da çok tatlı. Zaten hayrandım ona. Şimdi dizide iyice hayran oldum. Bengü haftanın 5. günü işini gücünü atır. Eline de bir kasa tum alıp oturup İstanbullu geline bakır. İstanbullu gelin, ölüyorum. Yani cuma akşamı hiçbir program yapmıyorum. Konser varsa kaydediyorum. Hemen dönüşte seyrediyorum. Bengü bu seriyala nece alüde olupsa özü de kamera önüne geçmeye karar verip. Çok fazla teklif geliyordu ben ilk çıktığım günden beri. Bu aralarda çok sık böyle işte film senaryosu okuyorum, bir şeyler oluyor, teklifler geliyor. Aktörlük təhsili almağa başlayan məşhur bu işe ciddi cəhdlə yanaşır. Sadece onu ben kendim için yapıyorum. Bengü'nün bu cür üzünü güldüren bir şəxs var. Gözlerimden okunuyor, beni seviyorsun. Müğənnini işə gücə həvəsləndirən, ona stimul verən yeni sevgilisi Selim'in özüdür ki var. İyi gəldi, vallahi iyi gəldi. İyi gəlməz mi? Aşk çox gözəl bir şey. İllərdir bəxti üzünə gülməyən, elə hey tərk edilən Bengünün axır ki qarşısına bir halal oğlan çıxdı. İlk kez yaşadığım birçok duygu yaşıyorum gerçekten öyle dediğin gibi. Çok şükür. Çok şükür. Evet, çok güzel. Mutluyuz, huzurluyuz. İşim de çok iyi gidiyor. Axtardığı yarını illər sonra tapan Bengünün barmağına nə qədər göz gəzdirsək də üzü görmürük. Ha, yüzlük falan ama öyle şeyler söylemeyelim. Söz üzüyden düşende Bengü 18 yaşlı kız kimi kızarır. Şey, utanıyorum ben. Ay Bengü, ne kadar ki aktardığını tapmışsan, utanma. Üzüyü barmağına tak geçsin. Allah nazardan saklasın, iyi gidiyor her şey. 38 yaşlı müğənni hele ki ere gitmeye telesmediğini dese de söz evliliğinden düşende səsi əsir. Uzun zamandır da yalnız olduğum için hemen böyle evleneyim, evlenelim isteyenler, güzel dilekler bunlar aslında. İnşallah o günleri görürüz, kısmet. Nece deyərlər, səbredən derviş, muradına ermiş.
səbirli Bengü ilə söhbəti bitirib, yollanırıq digər məşhurun yanına. Türkiyənin iki ən yaraşıqlı məşhuru bir araya gələrsə, nə baş verər? Bilmirsiniz? İndi sizə göstərərik. Sarışın, yaraşıqlı Murad Boz və qara gözlü Burak Özçivit izdihama səbəb oldu. İkisi də məşhur, ikisi də yaraşıqlı. Onların hər addımı hay-küyə səbəb olur. Bu iki yaraşıqlının birgə görünməyinin isə səbəbi var. Muradla Burak əl-ələ verib, Kardeşim Benim iki filmini üzə çıxartdılar. Hoş gəlmişlər, inşallah filmimizdə sevərlər. Məşhurlar filmin ilk təqdimatını media və həmkarlarına deyil, öz tamaşaçılarına elədilər. İlk dəfə onlarla izləyəcəz, o yüzden çok heyecanlı izləyəcəz. Bakın burada kimlər var? Bu kim? Ozan'ın abisi. Şarkıcı mı? Yok yok, müzisyen. Popçu işte. Sayemde meşhur oldun ha. Hakan. Didem. Neredesiniz siz? Cenazede. Kütlə yalnız bu iki yaraşıqlını gördü. Onlara toxunmaq, şəkil çəkdirə bilmək üçün saatlarla ayaq üstə dayananların ucu bucağı görünmürdü. Məşhurlar axır ki fanat selinin içindən üzüb sahilə çıxa bildilər. Bugün bir de bir ilki gerçekleştirdik. İlk defa seyirciyle birlikte bir izleme yaptık. Yani hepimizden önce, buradaki bütün oyuncu arkadaşlarımızdan önce seyircimiz izledi. Halk galası. Halk galası yaptık. Onun heyecanı vardı. Çok güzel geçti orası. Şimdi buraya geldik. Heyecanımız devam ediyor. Kardeşim Benim gerçekten çekmesi çok eğlenceli bir film. Yani ekip, daha önce çalıştığımız arkadaşlarımız vardı. Sonradan Pınar ve Leyla katıldı. Bir kere de burnunu saçma sapan işlere sokma be. Köyden kız mı kaçırılır? Ne iş var oğlum bagajda? Ya kız önüme düştü. Birilerinden kaçıyormuş, çarpıştık. İyi misin? Bana mı sordular oğlum kaçarken? Ne yapıyorsunuz be? Ya, Türk toplumu için kardeşlik çok önemli gerçekten. Aslında bu işte onun filmi. İlk filmde de bunu fazlasıyla vermiştik ama tabii orada eğlencesi, macerası ama içinde dramı, yer yer hüzünlü sahneleri vardı. Ama biz ikinci filmde, özellikle ilk filmde kardeşleri tanıdıktan sonra ikinci filmde bunların maceralarını görelim dedik. Yine mi lan? Leyla nerede? Ha? Aldık başımıza belayı. Ulan ben kaçak bir gelinle yaşayan bölüğü nereye götürüyorum ya? 3 gün sonra düğünüm var lan benim. Senin ipin de kuyuya inen ne kaba. Bu arada Burak Özçivit'in Kara Sevda serialından sonra bir xeyli değişilmeyi gözümüzden yayınmadı. Özçivit biz görməyəni kilo alıb, Muradsa əksinə daha da incəlib. Deyəsən Fahriyə Evcən ərinə yağla balla qulluq eləyir. Yeməyinə içməyinə yaxşı baxır. Fahriyə demişkən, Burakın ömürgün yoldaşı onu təqdimatda tək qoymadı. Məşhur cütlüyü birgə görüntüləmişkən, onları sorğu-sual ateşinə tutduq. Çox eğlenceli bir film. Sette tabii şahit olduğum kadarıyla Burak'ın totemi var, hiç kimseyi izletmiyor. İzlemedim. O yüzden yok, hiçbir şeyini izlemedim tabii. Fahriye, sen deme çekilişler zamanı da Burak'ı gözden koymuyor. Ama yani sette olduğum kadarıyla biliyorum ki ya, inanılmaz komik bir film geliyor. Vakt taptıkça tez hayat yoldaşının yanına kaçıp. Bütün ekip çok eğleniyor. Onun aksi bir şey çıkması mümkün değil. O yüzden sette evet yani bir sahne iki sahneye falan şahit oldum ama kamera arkasında, monitörün arkasında herkes böyle gülmekten dur bir dakika onu kaçırdık göremedik diye kaçırıyorlar sahneyi. O kadar eğlendiler sette. Ona şahit oldum yani. Burak filmde kardeşiyle eks karakteri canlandırır. Bəs hayatta necə? Özcivit'in bacı kardeşleri ile necə münasibəti var? İlk dəfə öz ailəsindən danışır. O kadar çok seviyoruz ki ama aynı zamanda da anlaşamıyoruz. Yanlış mıyım? Doğru. Değil mi? Bir taraftan da anlaşamıyoruz. Yani benim de kız kardeşim var. Yani çok seviyorum ama yer yer uyuşmadığımız şeyler oluyor. İşte onun filmi. Filmdeki hadiselerin bəziləri elə gerçək hayatta da Özcivit'in başına gelip. Küçükken özellikle inanılmaz tabii yani. Hepimizin yaşadığı şeyler. İşte bu. Bu bağın filmi. Bence bu çok değerli yani. Bu çok önemli. Çok biz de onu korumaya çalıştık. Olabildiğince filmin içine koymaya çalıştık.
Ailə demişkən, deyilənə görə yeni ailədə artım gözlənilir. Öz Civitin ata, Fahriyənin isə ana olmağa hazırlaşdığı deyilir. Təbii ki istiyoruz, amma doğru zaman gəldiyində, öyle deyelim. Fahriyə həyat yoldaşını gözdən qoymasa da, Murad Boz'un sevgilisi aktrisa Aslı Ənvər gözə dəymir. Ya biz zaten Aslı olsun istemiştik ama onun programına uymadı. O yüzden olmadı. İstanbullu gəlin serialı beləcə Aslını Murad'dan bir addımda uzaq saldı. İnsan Seli ilə başlayıb Ulduz Keçidi ilə bitən Kardeşim Benim 2 filminin çoxdan gözlənilən təqdimatında yaşanan ən rəngli görüntüləri Türkiyədən çəkib sizə göstərdik. Tezliklə bu iki yaraşıqlı məşhur Bakımızın da qonağı olacaq. İndi özünüz təsəvvür eləyin ki, həmin gecə nələr baş verəcək, nələr. Həmin təqdimatda ən azı elə bu qədər gənc qızın axın edəcəyini təxmin edərək, Türk Magazin turumuzu buradaca yekunlaşdırırıq. Komandamızın əli tək Türkiyəyə yox, okeanın o tayına da gedib çatır. Vətəndən baş götürüb Amerikaya köçən İlhamə Qasımovanın oradakı həyatı ilk dəfə Xəzər Maqazində. Okeanın o tayından xəbər var. Xəzər Maqazin uzaq Amerikada. Müğənni İlhamə Qasımova uzun zamandan sonra İlk dəfə kamera önündə. Yalnız və yalnız Xəzər Maqazində. O, həyat yoldaşından ayrıldı mı? İfaçıdan şok açıqlamalar. Mənəvi əzablar çəkirik. Onun Amerikadakı yeni həyatı. O, Amerikada pamerikanski yaşayıram. Amerikadan eksklüziv müsahibə. Qaçırmayın. Macera dolu Amerika, Amerika. İlə yaxındır ki, o çamadanını da götürüb şou əhlinə bir sağ ol da demədən bu aləmdən uçub uzaq Amerikaya getdi. İlhamə Qasımova bu tərəfdən baş götürüb qaçsa da, Xəzər Maqazin onu okeanın o tayında belə axtarıb tapdı. Salam Azərbaycan, hal-hazırda New York'da olan mən İlhamə Qasımova barədə bütün yenilikləri yalnız və yalnız Xəzər Maqazində dinləyəcəksiniz və görəcəksiniz. İlhaməni vətənindən didərgin salan səbəbi indi onun öz dilindən eşidəcəksiniz. Səfər əslində gəzmək idi. Daha sonra səfər döndü başqa məqsəd daşımaq, yəni bu oxumaqla əlaqəli. Ona görə səfərim uzandı. Danış görə yad ölkənin adət ənənələri və buz kimi soyuq insanları ilə necə yola gedirsən? Amerika İlhaməni dəyişə bilmədi. Əksinə, mən çalışıram Amerikanı dəyişim. Bura gələndən ətrafdakı insanlar bu, yəni Amerika böyük çıxır. Ətrafdakı insanların hamını, xüsusən öz yerlilərimizi azərbaycanlaşdırmağa çalışıram. Məsələn, çoxu burada mühitə uyğun olaraq, yəni burada kimi yaşırım, mənə maraqlı deyil elə yaşamaq. Qasımova gündəlik xərclərini, hesab kitabını açdı töktü. Amerikada pamerikanski yaşayıram. Hər bir qəpiyi sayırsan, hər bir addımı necə deyərlər, qabaqçadan planlaşdırmalısan. Yəni ki, artıq gəzmək, artıq rasxod deməkdir. Bakıda bahalı avtomobil sürən, ürəyi istədiyi kimi yaşayan Qasımova indi Nyu-Yorkda son qəpiyin belə hesabını tutur. Canay İlhamə. Mən sayıram hər bir şeyini, yəni çayından tutmuş kofesinə qədər nə qədər xərcləyirəm, yeməyinə nə qədər xərcləyirəm. Əgər mənim cibimdə 200 dollar pul varsa, deyək ki, mən bu 200 dolları neçə gün xərcləyirəm və siz inanın ki, mən özüm bilirəm, heç bir sizlərdən mənim kimi qənaətlə bu şəkildə yaşaya bilməz. Axı sənə kim deyirdi ki, isti evini, eşini at, ged yad, qürbət eldə məskunlaş. Məqsədimə çatmaq üçün hər bir əziyyətdən keçməyə razıyam, tək ki, gələcəkdəki məqsədim əldə olsun. De görək, Nyu-Yorkda hansı işin qulpundan yapışmısan? Gəlir yerini, işini göstər görək. Mən işləmirəm. Wow! Çünki mənim öz fikrim var. O fikrimi, yəni iş necə deyərlər, onları həyata keçirtmək üçün mən işləyə bilmərəm hələ. Çünki işləsəm mən gərək, amma ancaq məşğul olacağım pul qazanmaqla,
O ideyalar qalar qıraqda, ona görə. Qasımovanın indi niyə suyu da qənaətlə içdiyi bəlli oldu. Yəni evdəkilərə buradan təşəkkürlər dəstəklərinə görə belə. İlhamə macəra dolu Amerikaya macəra axtarışına görə yox, rahatlıq tapa bilmək üçün baş götürüb qaçıb. İnsan öz yaşayış tərzini dəyişmək istəyir, daha yaxşı yaşamaq istəyirsən, daha yaxşı işlər görmək istəyirsən. Allah deyir ağzınızdan eşitsin. Amin. Müğənninin cismi New York'da, fikri zikri isə ailəsində qalıb. Valideyndir, heç də istəməz ki, uşaq o qıraqda yaşasın, kənarda olsun. Və həmişə video görüntü ilə və göstərirəm. Hətta elə olur, yeməyimi də falan şey yedim, bax nə yeyirəm, nə içirəm, narahat olmayın. Hər şey yaxşıdır, bax belə. O ki, qaldı şov biznesdəki yerinə. Atmışam sənəti, xeyr, atmamışam sənəti və qaydanda əlbəttə ki, əgər yerimi dolduran olsa, xoş gəlib, səfa gətirib, dolduran olmasa öz yerimdə yenə davam edəcək. İlhamə Amerikada şir ürəyi yeyib, illərdir ürəyində saxladıqlarını dilə gətirdi. Amerikada olanda da sosial şəbəkələrdə mən deyək ki, bir şəkil qoyanda, bir iş görəndə inanın ki, o ümumiyyətlə tanımadığım davam edir, yəni followerlər ürəklərindən necə tikanlı sözlər var, hamısını yazıb yapışdırırdılar mənə. Mən həmişə də şoka düşürəm ki, niyə bizdə bu qədər kin var, niyə kinlik, niyə biz bir-birimizi dəstəkləmirik? Yerli şov aləmindən tutmuş, Amerika həyatına qədər hər şeydən danışdıq. İndi isə keçək əsas məsələyə. Vətəndən, ailəsindən bəhbəhlə danışan İlhamə Amerikada tək-tənha yalqız yaşayır. Mən burada hələ ki tək gəlmişəm, bilirsiniz necədir? Yəni o fikirlə gəlməmişəm. Deyilənə görə, müğənninin ailəsi elə bir il əvvəl o Amerikaya köçmədən çat verib. Elə yad ölkəyə baş götürüb köçmək fikri də bundan sonra yaranıb. Qasımova əvvəlcə nala mıxa vursa da, axır ki həqiqəti gizlədə bilmədi. Övlad olması elə bir şeydir ki, həmişə istəmişəm, yəni Allah bilən məsləhətdir. Bir də ki, mən Məryəm deyiləm, mən burada hələ ki tək gəlmişəm, tək gəlmişəm. İndi İlhamənin bir arzusu var. Xoşbəxt olmaq istəyirəm və hər kəsə də xoşbəxtliyi arzulayıram. Bu da qərib ölkədə tənha yaşayan müğənni İlhamə Qasımovanın Amerikadakı həyatı. Necə deyərlər, okeanda balinalardan uzaq dur. Özünü qoru, üzə-üzə də gəlib axır ki, Xəzərin sahilinə çat. Çünki gəzməyə, düşünməyə, çalışmağa, lap unutmağa da qərib diyar. Amma yaşamağa öz vətənimiz yaxşı. Ötən həftə rapper Anar Nağılbaz Xəzər Maqazinə şəxsi həyatı ilə bağlı elə bir açıqlama elədi ki, hər kəs onun haqqında danışdı. Bu həftə isə ailəsindən ayrılıb ikinci baharını yaşamağa çalışan məşhurun eks həyat yoldaşı danışacaq. Rapper Anar Nağılbazın dağılan ailəsi. Atasız qalan körpələr. Boşanmanın əsil səbəbkarı və tükürpədən etiraflar. Mənə dedi ki, mənim xanımım qısqanırsan. Bu müsahibəyə biganə qala bilməyəcəksiniz. Baba, gəl o istirak elə mənim adımdə. Xəzər Maqazin araşdırdı və tapdı. Ötən həftə Maqazin gündəmi Anar Nağılbazın adı ilə dolub daşdı. Rapper ailəsinin dağıldığını və yenidən bəy olacağını ilk dəfə Xəzər Maqazində açıqladı. Evlənməyə hazırlaşıram. Amma nədənsə Nağılbaz yeni həmdəmindən ağız dolusu danışsa da, İnşallah mənim yaxınlarda, yəni bir toyum gözləndir Allah qoysa. Bu bir dönüş olacaq, çünki artıq ürəyimdə sevgi var. Söz ilk ailəsindən, uşaqlarından düşəndə artıq o barədə demək istəmirəm. O sussa da Xəzər Maqazin araşdırdı. Nağılbazın ailəsini axtarıb tapdıq.
Əgər xatırlayırsınızsa, rapper aylar öncə məhz bu mənzilin qapısını Xəzər mağazinin üzünə açıb iş axtarırdı. Kağızla falan belə çox aramız yoxdur. Ona görə belə o şəkildə deməli bil ki instansiyalara da müraciət etmişəm. Bir neçə ayın içində bəs nə baş verdi? Ailəni dağıdan kim oldu? Bütün bu sualların cavabı nağılbazın ilk həyat yoldaşı Anjelika xanımda. Söz söhbət, hər dəfə problem, pulsuzluq, uşaq oxumalıdır, məktəbə getməlidir. Uşağın problemləri, ana evə baxmırdı, baxımsızlıq. Uşaqla maraqlanmırdı. Anjelika iki övladı ilə bu gördüyünüz şəraitdə sökülüb tökülən mənzildə yaşayır. Bu uşaqlar necə böyüyüb, onun xəbəri yoxdur hələ bu vaxta qədər. Anjelika illər əvvələ qayıtdı. Ağlıma gəlməz bir halda biz tanış olduq, evlənmişik. Düzdür, iştərəkdən ailə qurmuşuq, ikimiz də istəmişik. Mən o özü bilir ki, mən onunla ailə quranda bizdə qırğın gedibdi. Mənim ailəm qarşı oldu bizim toyumuza. Qızın ailəsi vaxtı ilə anarı kürəkən kimi qəbul eləməsə də, Aşiq xanım reperin qanuni həyat yoldaşı ola bilib. Mənim daş qardaşlarım iştirak eləməyib bizim oğlan toyunda, qız toyunda. Amma nə biləydi ki, xeyir duasız qurulan ailənin sonu bu cür uçuruma gedəcək. Kirayə qaldıq, gənclikdə qaldıq, gördük ki, yox. Problemlər get-gedə böyüyürdü, anar içirdi, anar baxmırdı ailəyə. Nə qədər adam gedib qaynatadan istəyə bilər hər şeyini. Anar sizə hətta, amma atası sizə arxa dururdu. Yəni. Bəli, bəli, indiyə qədər də uşaqlarıma arxa durubdur. Yəni, bunu mən danılmaz bir şey. Mən anarın çörəyini yeməmişəm, mən o atasının çörəyini yeymişəm. Anar nəinki ailəsinə baxmır, hətta körpələrinin də gözünü yolda qoyub. Bir dəfə mən görməmişəm, 9 yaşında oğlu da, yəni böyük uşaqdır. Bir dəfə otursun oğlu ilə söhbət eləsin, mən görməmişəm. Uşaqlar da qeyd elədi, məsələn, məktəbə aparmış. Yox, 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 heç vaxt olmayıb. Nə baxçaya gedib oğlu, neçə il baxçada oxuyub da. Yəni, baxçaya aparıb bir dəfə də görməyiblər. Nə iclasda olmayıb, nə məvalidin, müəllimələr də qeyd eləyə bilər. Nə baxçaya uşağın dalınca gedib, nə maraqlanmayıb. Sadəcə, yəni ki, uşaqlar yəni öz başına böyüyüb. Axı, reperin özü dediyi kimi, indi başı yeni eşqə, yeni həyatına qarışıb. Çox sevirəm, çox xoşbəxtəm. Bu sözləri eşidən eks həyat yoldaşı cinatına mindi. O özünün yox, iki balasının haqqını tələb eləyir. Siz Aytan xanımı tanıyırsınız? Xeyr, mən tanımıram. Yəni bu barədə heç sizin ondan söhbətiniz olub? Xeyr, olmayıb. Neçə dəfə zəng elədim, mənə bloka atdı WhatsApp-da. Sonra belə zənglərimə cavab verməndi. Mənə dedi ki, mənim xanımım qısqanır səni. Dedim ki, mən sənə nəyəsə görə yığmıram. Mənim sənin işim başqa şeylə deyil, mənim işim uşaqlarla bağlıdır. Sən istəsən də, istəməsək də biz üz-üzə gələcəyik. Çünki bizim iki dənə övladımız var. Anjelika anarın gizlətmək istədiyi bütün gerçəkləri bir-bir gün üzünə çıxartdı. Mənə telefonuma ad boy verdi ki, mənə bir də yığma, mən küçələrdə qalıram. Mənə də o maraqlı gəldi ki, yəni bu küçələrdə qalırsa, bunun evi yoxdursa, bu hara gəlin gətirir ya evlənir, durub çıxıb danışır, öz uşaqlarına yiyə dursun, sonra geçsin, harada nə ailə qurur, nə inir, özü bilər. Bu iki günahsız körpənin isə səhərdən axşama qədər gözü qapıda qalıb. Gəlsin, mənə məktəb aparsın və gətirsin. Reper telefonlara belə cavab verməsə də, uşaqlar atasının yolunu gözləyir. Hətta iş o yerə çatıb ki, nağılbaz övladlarının doğum gününü belə yad kimi quruca təbriklə ötüşdürüb. Hədiyə gözləyirdin ad günündə atadan? Hə. Almadı hədiyə sənə? Hə, mamam bir dənə 7 tort aldı mənim sevdiyim multik üstündə. Hə. Həm də ki, bir dənə yetirmiş qalıb. Hə. Ana alıb da o hədiyəni. Hə. Amma ata heç nə almadı sənə. Hə, adi SMS qoyub. Adi SMS yazıb sənə. Hə. O hədiyə deyil ki, ad günündə. İstəyərdin ata sənin ad günündə iştirak eləsin? Hə. Nə deyərdin atana? Deyərdim ki, baba, gəl o iştirak elə mənim ad günündə. Bəs məşhur qayıdıb tək uşaqlarına ata yox,
həm də ailəsinə sahib çıxmaq istəsə necə? Mən 8 ildə 8 min dəfə bağışlamışam. Da geriyə yol yoxdur. Anjelika ex-həyat yoldaşının üstündən xət çəksə də, uşaqların hələ də barışığa ümidi var. Mən istəyirəm ki, mamamla papam bir təzdən gəlsinlər, bir evə gəlsinlər, bir yerdə olsunlar. Bir tərəfdə yeni eşq, digər tərəfdə isə dilindən ata kəlməsi düşməyən uşaqlar. Reperin ailəsini, övladlarını çəkib hər şeyi sizə olduğu kimi göstərdik. Düzü düz, əyrini əyri. İndi ortalığa bir sual çıxır. Məşhur reper bu müsahibədən sonra necə davranacaq? Mövzunun ardı var. Baş sponsor Razeni Mebir Mərkəzinin, Xətər Estetik Klinikasının və Qreys Gözəlliyi Salonunun təqdim etdiyi Xəzər Magazinin bu həftəlik bu qədər. Geyimimə görə Big Bang Bakuya, saç və vizajıma görə isə Qreys Gözəlliyi Salonuna təşəkkür edirəm. Biz gedirik, amma siz kanalı dəyişməyin. Sağ olun, Xəzərlə qalın.